Salam, hər vaxtınız xeyir. Sizləri Mübariz İbrahimov adına İdman kompleksindən salamlayıram. Daha bir yoldaşlıq görüşü ilə sizlərin qarşısındayım. Belə ki, meydanın sol tərəfində Brakandul komandası, sağ tərəfində isə Visten komandası qarşı-qarşıya gələcək. Moda nəzərinizə çatdırım ki, ötən qarşılaşmada Brakandul komandası minimal hesabla məhz Visten komandasını evə məyus göndərmişdir. Oyun yeni başlamasına baxmayaraq yüksək tempdə irəliyir. Natiqin ötürməsi. Nasir gözəl qapatdı, sürətli aldı. Hal-hazırda bir standart vəziyyət yaranıb məhz Visten qapısında. Topun başında biz Ayxanı görürük. O da ötən qarşılaşmada fərqlənənlər sırasındadır bir zərbə. Amma canlı sətdə tuş gəlir. Bəhruz rəqiblərindən sıyrılsa da Dirkeş buna keçid vermədi. Həsən özündə saxlamağı bacardı topu. Bir qədər irəlilədi. Məhz meydanı tərk edir top. Gözəl qopartdı topu. Yaxşı aldı. Amma rəqib oyuncular keçid vermədi. Nasir ötürməsi Yalçın. Sayxanda pas istəyirdi, sağ diaqonalda. Natiq ötürməsi Dirkeşə, amma şükür keçid vermir. Natiq bir qədər geriyə talihli oynadı. Ucal məhz müdafiənin gerisində. Amil Həsən Nasir keçid vermədi Natiqə. Məhz Ucalan da pressingi var idi az əvvəl. Ayxan Dirkeş topu qazanmağı bacardı. Pas xətası. Natiq keçid vermir Həsən. Nasirin də pressingi var idi və meydandan məhz ondan çıxdı top. Sürətli başladı Dirkeş. Natiq, Nasir mübarizəni itirmir. Bıraxmır mübarizəni. Bəhruz. İçəriyə doğru Nasirə. Təhlükəli ola bilər. Amma çox yumşaq bir zərbə idi bu. Yalçın. Sonrasında da biz məhz Yalçın izlədik. Talih. Yalçın qarşıladı. Ardından Natiq. İlkeşdə Yalçın havalanmışdı topu üçün. Ayxan meydanda saxlamağı bacardı. Ayxanın zərbəsi qeyri-dəqiq alınır. Dirkeş. Məhz Ronaldinho vari pas ötürməsi elədi. Natiq. Məhz Yalçının müdaxiləsində. Natiq yerdə qalır. Bir standart vəziyyət. Məhz topun başında mən Həsəni görürəm. Qapı qarşısına ötürmə. Məhz Natiq toxunuş edə bilmədi. Şükür hərəkətli qazandıracaq topa. Sonrasında Bəhruz. Ayxan. Ayxan irəliyir. Bir zərbə. Bu da qeyri-dəqiq alınır. Məhz Visten qalsın artıq 3-cü təhlükəli epizoda şahidlik edirik. Talih. Ardından Dirkeş, Talih qarşıladı. Nasir keçid vermədi. Ucal. Şükür qarşıladı, Dirkeş. Amil qapısında Məsinanlı oynayır. Natiq. Havalandırdı məhz Həsən üçün, amma bu Həsən üçün sürətli bir ötürmə idi. Yalçın hərəkətli qazandıracaq topa. Məhz Şükürlə oynadı. Nasir. Bir qədər gözlədi. Ötürməsi Yalçına, Həsənin pressingi var. Talih. Nasir.
İnamlı da özü yoxladı şansını. Bu da geri dəqiq alınanlar silsiləsinə məhz daxil olur. Talih sürətli başlayır. Nasir qarşıladı. Amma topun getdiyi ümanda heç bir komanda yoldaşı yox idi. Ötürməsi Natiqə. Natiq Ayxan mübarizəsinə şahid etdik. İndi Natiq hərəkətli qazandırıcı topa Həsənlə oynadı. Yalçın. Bir top itkisi. Həsənin zərbəsi və gol! Həsən hesabı açır. Yaxşı gördü. İnamlı bir zərbə indirdi və hesabı açır. Bizdən komandası 1, Anadolu komandası 0. Məhz gol sonrası itirazlar var rəqib oyunculardan. Az əvvəl tac atışının düzgün atılmadığı barəsində, amma gol qeydə alınır. Bizdən komandası 1, Anadolu komandası 0. Dilkeş. Artıq psixoloji üstünlük Bizdən komandasına keçib. Keçid vermirlər. Hücumlarında daha inamlıdırlar. Şükür havalandıracaq topu. Yalçınla oynadı. Ayxan. Qarşısında Natiq. Bəhrus'a gəldi top. Bir qayda pozuntusuz sürətli başladılar Ayxan. Ayxanın zərbəsi yerdən ikinci bir zərbə olacaq mı? Keçid verilmir, təhlükə davam edir. Və sonrasında Ucal. Son müdaxiləməsi ondan gəldi. Havalandırdı. Rəşad keçid vermir. İnamlı da bugün qapısında. Həmişə olduğu kimi. Yalçınla oynadı. Özünü saxlamağı bacarır. Dilkeş bir top itkisi. Ayxan qarşıladı. Ayxanın zərbəsi bir zərbə, amma başla vurulan bu zərbə sonrasında da Ayxan top istədiyini, bunu başqa cür değerləndirə bilərsən deyirdi. Ayxan ötürmə səhvləri özünə saxladı. Nasir məhz ram etməyə bacarmadı bu ötürməni. Bu da məhz topun istiqamətini yönünü dəyişdirir. Havalandırdı Amil. Öz komanda yoldaşına tuş gəldi. İkinci bir zərbə geridə qalınır. Məhz yaxşı uzaqlaşdırmağı bacarmadı. Dilkeş. Dilkeşin zərbəsi. Məhz göğün zərbəsi qazandırır. Bizdən komandasına ama bu bir out idi. Yanlış gördüm mən orada. Şükür bir qədər təhlükəli hərəkətlər içərisindədir. Yerdə olduğu zaman bu hərəkətlər bu cür risklərə değməz və budur. Az əvvəl dedim, sanki Natiq məni eşitdi və artıq fərq minimaldan yüksəklərə qalxar. Bizdən komandası 2, Anadolu komandası 0. Məhz ikinci gol Natiqlə gəlir. Ayxan. Natiq qarşıladı. Şükür bir daha bu səhvləri bırakmaq lazım deyil. Nasir ötürməsi keçmədi. Şükür. Bəhruzla oynadı. Bəhruzun zərbəsi və gol! Bəhruz İşev 9 nömrəsi ilə golu qeydə alır. Fərq artıq minimaldadır. Bir Anadolu 1. Bizdən 2 fərq artıq minimala inir. Cavab golu bir qədər gecikmir. Natiqdən bir aşırtma çəkdi. Təhlükəli ola bilərdi. Natiq. Və Salihin ötürməsi. Bir qədər geridə qaldı Ayxan sürətçisi. Ayxan. Ötürməsi Natiqə bir qədər geridə qalınır. Motivasiya olmaq lazımdır. İstər geridə olduğu zaman, istər də belə. Həsən. Şükürlə oynadı. Səhv mücədim Natiqlə oynadı. Ayxan topu qazanmağı başardı. Bəhruz.
Tural keçid vermir. Rəşad sonrası isə Natiq. Dirkeş. Mesela Natiqə sənə çatır, təhlükəli ola bilər Həsən. Yalçınla keçdi. Tələsmir zərbəni endirməyə, gözəl hərəkətlər izləyir amma Nasir. Həsən özünü yetirməyə bacardı indi Dirkeş. Nasir də keçdi, Şükür bloklandı. Bəhruz özü irəliyir. Az əvvəldə çox gözəl bir gol izlədik ondan amma indi isə bir top itkisi. Topu meydanda saxlamağı başardı Həsən. Dirkeş oynadı. Dirkeşin zərbəsi. Torları sarsıtmadı. Üst dirəkdən geri qayıtdı meydana. Ucal. Ötürməsi Həsənə. Məhruzu da keçdi. Həsən tək başlı irəliyir. Qarşıda Yalçın var, görə keçə biləcəm onu. Yalçın keçid vermir, bəs dəstəyə Şükür də gəlmişdi. İndi kimin zərbəsini İstan komandası yerdə yetirəcək. Topun başında mən Natiqi görürəm. Qapı qarşısına məhz Yalçın. Dirkeşdən Natiqə. Tural. Turalın zərbəsi məhz komanda yoldaşına tuş gəldi. Ünvansız alınır Natiqin zərbəsi. Şükür Ayxan oynadı. Məhz ötən qarşılaşmada onun qolları həqiqətən də göz oxşurdu. Bugün məhz qol tilsimini qırmağa bacarmayıb Ayxan. Komandası adına, özlü adına. Təbii ki də qazanmaq istəyirlərsə, bir Kandul komandası bu tilsimi ard-arda qırmaq lazımdır. Ayxan. Natiqlə mübarizəsində meydanı tərk edir top. Şükür. Ötürməsi Bəhruz'a, Bəhruzun zərbəsi. Məhz yan xətdən alanın yan torlarına tuş gəlir bu zərbə. İndi Tural başlanacaq. Hərəkətli qazandırdı. Qarlardan göndərdi, Şükür qarşıladı. Məhz indi Həsən tac atışını yerinə yetirdi. Dirkeş oynadı. Dirkeş məhz yaxşı keçmişdi rəqiblərini. Bəhruz maniyəsinə tuş gəldi. Yalçın. Şükür. Ucal qarşıladı. Natiq. Top bir qədər geriyə gəldi. Yenidən bir top itkisi. Ayxan sağ açıqda irəliyir. Ayxan önünü açmağa çalışır. Özü indirəcəyimiz zərbəni sağında Tural. Qoymaram deyir, özünü sipər edir. Bir zərbə Bəhruzdan. Qeyri dəqiq alınır bu zərbədə. Ucal. Ötürməsi Nasiqə. İkili bir mübarizə şahid etdi orada. Tural yaxşı saxladı özündə topu. Dirkeş. Ötürməsi Həsənə. Bir daban pası. Ara vurursan axı. Ay ay ay. Ünvansız zərbəydi az əvvəl izlədiyimiz. Ayxan. Özü indirir zərbəni. Məhz Həsənə tuş gəlir. Sonrasında da Bəhruz. Məhz Disdən komandasının baş məşqçisi. Nəzəri biz görürük. Meydanın sol kökündən zərbə indirdi Yalçın. Rəşad. Qoymaram deyir bu zərbəni. Məhz torlara daxil olsun. Şükür qarşıladı. Təkrardan Rəşada qayıdır top. Sanki bumerangdır bu top. Çox gözəl ötürməydi Həsəndən az əvvəl izlədiyimiz nadir görülən ötürmələrdən qapı qarşısına amma istədiyi kimi ötürməni etməyə bacarmadı Həsən. Çox yaxşı düşünülmüş bir hücum edib. Ayxan. Tural. Bu hərəkət faildir. Bir standart vəziyyət izləyəcəyik biz. Turalın bu müdaxiləsi Ayxana qarşı çox sərt idi. Unutmayaq ki, bu yoldaşlıq görüşüdür. Sonrasında da görüşürlər Natiqlə.
Ayxan topun başındadır. Görək bizi nələr gözləyir. Bu zərbə olacaq mı gol? Bərabərlik golu gəlirmi? Ayxanın zərbəsi yerdən göndərdi. Nasir. Təhlükə davam edir. Tural. Həsən. Sağ şınaqda irəliyir. Qapı qarşısına ötürdü. Amin. Amin hamızı qorxutda. Ötürməsi Dirkeş. Nasir. Bir qədər sərt oyun izləyirik biz meydanda məhz. Hər iki komandanın oyuncuları da sanki həyəcanlıdırlar. İstəmədən də olsa bir-birlərinə sərt müdaxilə edirlər. İndi isə topun başında Dirkeşi görürəm mən. Məhz 9 nömrəsi ilə komandasının qol ümidi. Ötürməsi Natiqə. Havalandırdı. Şükür qarşıladı. Uzun boyuna istifadə elədi. İndi isə tac atışını Natiq yerdə etirəcək komandası adına. Tural. Tural'ın göndərməsi. Məhz qeyri-dəqiqə qalır. Yalçın qarşıladı. Ardından Ucal Ayxanın zərbəsi yerdən gəldi. Rəşad sürətli başladı. Ucal oynadı. Ötürməsi Turala. Həsən. Bəhruz mübarizəsindən sonrasında Nasir. İstinam etməyə bacarmadı. Hələ də pressing davam edir. Bu qazandırdı topu komandalarına. Ayxanın zərbəsi və bərabərlik gəlir. Gəlirəm dirdi qol. Məhz artıq Ayxan meydanında tilsimi qırmağı bacardı. Kartlar yenidən paylanır qarşılaşmada. Bir kaldı olur ki, İstən komandası ki, bərabərlik hüküm sürür artıq. Ayxanla gəldi. Çox gözəl, baxımlı bir qola imza attı. Dirkeş. Ayxan. Bir qədər təhlükəli bir paslaşmaya şahid etdi az əvvəl. Həsən. Amin qarşıladı. Amindir bu adam. Keçid vermir. Həsən sürətli başladı. Nisa Natiq, Dirkeş. Ucal. Özü tək başına irəlir, zərbəni edirdi. Qeyri-dəqiq qalır Ucalın zərbəsi. Amin Yalçınla oynadı. Topu havalandırdı. Məhz Ayxanın düşüncəsi var idi. Müdafiə qarşıladı. Natiq. Səni düşündü o da. Orada Şükür və Nasir var idi. Amin. Həsən özü indirdi zərbəni, az fərqlə çöldə. Yalçın. Ayxanın zərbəsi. Epizod sonrasında komanda yoldaşına etirazını bildirir Ayxan. Rəşad. Natiqlə oynadı. Dirkeş. Bir top etkisi Ayxan sürətini danışdırır. Son müdaxiləti elə Turaldan gəldi. Bəhruz. Ayxanla oynadı. Ram etməyi bacarmadı məhz topu. İndi isə ən geridədir top. Amin. Ayxan qarşıladı. Özüm endirəcək zərbəni. Bir top itkisi. Bəhruz qoşuldu hücuma. Məhz Ayxanın ötürmək istəyi keçmədi.
İndi standart bir vəziyyət görürük biz. İstən qapısı qarşısında. Bəhruz kişi topun başındadır. Bəhruz məs ötürməsi keçmədi. Bir əks hücum şansı. Qarşısında Yalçın var. Şükür keçid vermədi. Bir qədər inanlıdır. Bəhruz. Bəhruzun zərbəsi. Kapatmağı bacardı Ucal. Sen geriye. Yalçın havalandırdı məhz Bəhruz üçün. Yumuşaltı topu Ayxan meydanda saklamağı bacardı. Bu mümkün oldu ama son müdaxilə Ucaldan. Sonrasında da Natik. Gelikeş Nasir keçidi vermədi. Ayxan qarşıladı. Ayxan özü mindirəcək zərbəni Bəhruz'a. Bəhruz məhz Nasiri düşündü. Qapı qarşısında olan komanda yoldaşına bir qədər alamadı. İndi isə Şükür. Bir ters vuruş. Rəşad bu top itkisidir. Bəhruz Nasir'i düşündü. Təhlükəli olabilir. Nasir istədiyini ala bilmədi bu epizoddan. İndi Köyün zərbəsini yerinə yetirəcək bir Anadolu komandası Ayxan ilə. Havalandırdı. Şükür də havalanmışdı məhz topa. İndi əks hücum müdafiə boşdu. Dilkişin zərbəsi Amin. Əllərini danışdırır. Top itkiləri ard-arda, əks hücumları ard-arda kesilib. Ayxan! Sonrasında Bəhruz. Nə qaçır əldən? Nə qaçır əldən? Nələr qaçır əldən? Yalçın. Ucal qarşıladı. Sonrasında Həsən top itkisi. Həsən özü tək başına irəlir Yalçın. Kritik və yerində olan bir müdaxilə. Ucal hərəkətli qazandırdı məhz. Tural oynadı. Məhz mən meydanda bir oyuncu dəyişikliyi görən Vistan adına. Ucalı əvəzləyir Səpa. 12 nömrəsi ilə. Görək artıq Vistan komandasına bu oyuncu dəyişikliyi nə üçün xeyirlə gələcək? Məhz eyni şəkildə də digər komandada oyuncu dəyişikliyi var. Bir Anadolu komandasında bu hücum bitdikdə həmən onda qeyd alacaq Ayxan. Ayxan dirək keçid vermir. Dirək keçid vermir. Məhz bir Anadolu komandasında da Bəhruz meydandan çıxır. Yerinə isə Amal daxildir. Artıq Amal da keçən məhz oyunda çox baxımlı bir qola imza atmışdı. Həqiqətən də dəfələrlə izləməli bir qol idi. Ayxan, Səpa mübarizəsi. Sonrasında da Tural. Məhz artıq Amal. Anadolu komandasının qol ümidi olacaq. Onun geri qalan hissəsində Ayxan. Məhz sağ sınaqda da Amal ötürmək istəyirdi. Natik. Dilkeş. Səpa bıraxdı topu. Natikə, Dilkeş. Sonrasında Həsən. Bir qədər geri oynadılar. Tural bir qədər səbirli görsənir. Məhz ötürməsi də bir qədər geridə qalınır. Yalçın. Sonrasında Ayxan bu bir hücum şansı da. Özünü saxlamağı bacardı. Amma Həsən bu planları suya düşürtdü. Dilkeş.
Özü tek başına ilerleyir. Sağ müdahale Yalçın'dan. Rəşad Səfa ilə oynadı. Bir oyuncu dəyişikliyi daha. Mən bir Kandol komandasında görürəm. Nəs 4 nömrəsi ilə Ramid meydandadır. Meydana daxil olur olmaz təhlükəni yaşadır İstən komandasına. O isə Ayxanı əvəzləyir meydanda. İndi Ramidin bu dəyişikliyi nə cür dəyişikliklər yaradacaq? Nə cür dəyişikliklər yaradacaq meydanda? Buna biraz sonra bir şahidlik edəcək. Yalçın Şükürlə oynadı. Şükürün ötürməsi keçmədi. Şükür bir qədər inanlı da səbirli davranır. Səfaya tuş gəldi top. Yalçın qarşıda da Səfa Nasirə köşüd vermədi. Həsən Natiqlə oynayır. Son müdaxilə məhz Yalçın və sonrasında da Amala tuş gəldi top. Dirkeş özü indirir zərbəni. Keçid vermərəm deyir. Amir qalada inamla da. Şükür. Natiqin zərbəsi Yalçına tuş gəlir. Məhz bu zərbənin qarşısında özünü fəda edir. Sapa hərəkətli qazandırdı topa. Məhz əllə oynama bir etirazı mən görürəm. Rəqib komandada bəli bir standart vəziyyət yer etirəcək. Topun başında məhz kapitan Dilkeşi görürəm mən. Daha çox bu cür epizodlarda ötürmə ilə oynayır. Bir zərbə məhz özü indirdi bu dəfə. Bizi yanıltdı, amma bu da qeydəqi qalır. Yalçın. Şükür. Həsən qarşıladı ötürməni. Həsən özü indirir zərbəni, amma Yalçın sağdan ayağını qoyur. Həsən. Məhz qayda pozuntusu yaşanır Həsənə qarşı. Həsən topun başında da zərbəni indirir. Bir qədər anlaşılmazlıq yarandı, amma son anda geri çevirməyə başardılar topun istiqamətini. Nasir indi bir Kandol komandasının hücumunu istəyirik. Səfa qoymaram deyir. Bir zərbə məhz Nasirdən gəldi. Geridə qalır. Rəşad. Amal bir qədər səbirlidir. Amalın zərbəsi geridə qalır. Tural. Yox, oluyor. Sonrasında Rəşad. Natiq Həsən oynadı. Daha bir qayda pozuntusu məhz bu dəfədə Ramiddən qeydə alınır. Səfa yerinə yetirəcək bu zərbəni. Səfa zündürdü, az fərqlə çöldə. İndi isə gün zərbəsini Dirkeş yerinə yetirəcək. İstən komandası adına oyunda bərabərliyi hüküm sürür. Müdafiənin ən gerisinə Turala. Onda pressingi var idi. Amal yerdən Yalçına göndərdi. Özü indirdi Yalçın. Son anda Səfa ayaq qoydu. Ramid hərəkətli qazandıracaq topa. Ramid bir vuruş.
İkinci bir vuruş yer alacak mı? Tural buna son koyuyor. Ötürməsidir, qeyri-dəqiq anlar. Sanki rəqib komandaya hədiyyə edir bu ötürməni. Şükür. Nasir. Taban pası ama meydanda saxlamaq mümkün olmadı bu ötürməni. Natif ve gol! Özünün ikinci, komandasının üçüncü golunu qeydə alır. İstən komandası 3, Kandil komandası ise 2. Artıq minimal üstünlüyü İstən komandasına keçir. Natik ilə. Artıq o da dubl edib qarşılaşmada. Mal. Özüm endirəcək zərbəni bir qədər alınmır. Son anda Tural yumuşatdı bu zərbəni. 50 oynama var Nasir'dən. Sürətli başladı Həsən. Dirkeş. Ötürməsi Həsənə. Həsən Natik. Özüm endirəcək zərbəni. Yoxsa paslama oynayacaq. Bunu indi birazdan görəcək. Həsən. Aman pası. Məska Ayxana hədiyyə edir topu. Ayxan özü irəlir. Ay ay ay. Nə qaçır əldən. Rəşad son anda çıxdı. Səffa da yardıma gəldi. Sovruşuldu bu hücum. Nasir. Bir-birlərinə sanki hədiyyə edirlər ötürmələrini. Oyunun geri qalan bu hissəsində. Dirkeş. Natiklə oynadı. Hücumların ardarsa kesilmir. Həsənin pası Natik son anda ayaq qoymağı bacarmadı. Bu mümkün olmadı. Mal sonrasında ise Ayxan anlaşılmazlığı. İndi ise Ayxan hərəkətli qazandıracaq topa. Minimal üstünlüyü var. Geri dönüş ola bilər. Ötən qarşılaşmada da elə minimal üstünlük davam edirdi Vissənin oyun sonuna qədər. Son andan tapılan qollar. Məhz. Kandil komandasına qələbəni qazandırdı. Dirkeş. Son anda Şükür. Natik. Tural oynadı. Natik. Nasir mübarizə sözünü saxlamağı bacarır. Sonrasında Həsən özüm endirəcək zərbəni Dirkeş ötürdü. Bir qədər səbirlidir. Şükürlə mübarizəsini yüksəltir və məhz Şükürdən də elə meydanı tərk edir top. Dirkeş hərəkətlilik qazandıracaq topa. Dirkeş birbaşa özü zərbəni indirdi amma canlı sətdə tuş gəldi. İndi isə top səpaya keçdi. Dirkeşin zərbəsi dirək keçid vermədi məhz. Dirkeşin bu zərbəsinə. Amin ötürməsi Ayxan idi. Ayxan ünvansız bir ötürmə məhz. Amal da ötürmənin gəldiyi istiqamətə heç baxmırdı belə. Şükür. Səfa sürətli hərəkətləndi. Alqışlara layiq bir müdaxilə idi bu. Nasir'e ötürmə. Ayxan qarşıladı. Bir zərbə amma bu da ünvansız alınır. Bugün məncə şans Amalın yanında deyil. Yalçın. Ayxan. Səfa. Ötürməsi ünvansız alındı. Ayxan özü mendirəcək zərbəni. İçəriyə doğru. Nasir! Gol! Amil! Ayxan hazırladı. Senarini yazdı. Nasir bir toxunuş etdi. Son nöqtəni isə məhz 9 nömrəsi ilə Amal qeyd aldı. Sanki bizi eşitdi. Şansını geri qaytarır meydanda. Bərabərliyi yenidən hüküm sürür qarşılaşmada. Bir Kandil 3, İstən komandası isə 3.
Məhz Ucal da artıq meydandadır və Natiqə əvəzləyir. Səfa. Ayxan ötürməsi keçmədi. Ayxan yenidən sürətlənib. Bir zərbə amma bu da qeyri dəqiq alınır. Samaldan gözəl bir ötürmə izlədik biz. O da meydanda çox istedadlı futbolçulardan biridir. Sadəcə zamanını gözləyir məncə. Çünki ötən oyunda da az əvvəl qeyd aldığım kimi çox baxımlı bir qola imza atdı. Gəlişinə vuruşları çox gözəl və dəqiq alınır. Məhz 9 nömrəli Amalın. Şükür. Keş sanasında Şükür qarşıladı. Məhz Amilə rahat gəldi top. Şükür. Top istəyən Amal var idi. Amal. Havalandırdı. Məhz Şükür üçün alamadı bu ötürmə. Yalçın. Həsənin pressingi var. Nasir Ayxan pas istəyir. Məhz gözəl çəkişdə aldı rəqibindən. Son anda Ucal. Ayxan çox möhtəşəm keçdi rəqibini. Ucal isə məhz bu planı, bu hücumu sonlandırdı. Kritik bir müdaxilə ilə. Ayxan Nasirə buraxdı. Məhz bu tarz atışını. Ayxan 2 nəfərlə birdən mübarizə aparır. Yalçın da ötürmək istəyir bir qədər geridə. Yalçın. Amilə. Bir akrobatik cəhd istədik biz Amildən. Səhvimi düzəldim Amaldan. İstədiyi kimi alamır Ayxan. Kralın bu müdaxiləsi Ayxanı zədələyir. Ümid edirik ki, oyunun geri qalan listəsində davam edə biləcək, amma bir standart vəziyyət qazandırır bir Anadolu komandasına. Məhz minimal bir üstünlük yaratmaq adına. Topun başında mən kimləri görürəm? Amal və Nasir. Artıq Ayxan da qoşulub. Məhz bu üçlüyə necə bir hərəkət izləyəcək Ayxan. Plan gözəl idi, amma yerinə yetirilə bilsəydi düzgün şəkildə. Məhz mənim zənnimcə Amaldan Ayxana, Ayxandan isə qısa bir ötürməklə çaşdırıcı bir pasla Nasirə. Nasir də qolu qeyd alacaqdı bu plan çərçivəsində, amma bu alamır. Ayxan, gözəl bir ötürmə Amala. Son anda Rəşad. Oyunun başından əllərini danışdırır. İndi isə məhz ayaq zərbələri ilə də bu gələn zərbələri, bu gələn ötürmələri dəf etməyi bacarır. Ucal. Ayxan istəylidir. İstədiyi kimi alamır. İndi topun başında mən Nasir görürəm. Amal da içəriyə doğru ilərləyib. Amal Rəşad sonrasında təkrardan bir zərbə təkrarlanacaq. Bəli, təkrarlanacaq bu zərbə. Amal ötürməsi Ayxanın, Ayxanın zərbəsi və gol! Ayxan adımın edir və geri dönüşü bərabərliyi pozur. Anadolu 4, İstən 3. Bərabərlik pozulur. Gah bir tərəfə, gah o tərəfə gedir üstünlük. Eşq olsun izləyicilərə. Yalçın, Ayxan ötürməsi. Bir qədər istədiyi kimi alamadı. İndi Dilkeş. Natiq. Sonrasında Tural. Artıq Bəhruz da meydandadır. Ötürməsi keçmədi Ayxana. Neysə Ucal hərəkətli qazandıracaq. Amal özü göndərdi, amma istədiyi kimi alamır bu zərbə. Natiq, müdafiənin gerisinə Həsən. Çatarsa topu təhlükəli ola bilər. Yalçın müdaxiləsi, Məkköyün zərbəsi. Qazanır Vistən komandası. Sürətli başlayacaq Dilkeşlə. Dilkeşin zərbəsi dirək. Keçid vermir. Məhz Dilkeşə bərabərlik qolu üçün. Yalçın.
oynadı. Ötürməsi Ayxana. Ayxan çox gözəl hərəkətlər istədi bir yoldan. Ayxan. Bir taban pası. Bəhruz. Şükür Bəhruz bu epizod sonrası. Həsən son müdaxilədə elə Yalçından gəlir. Bir zərbə. İkinci bir zərbə. Məstural hərəkəti qazandıracaq ötürməklə. Topa yenidən rəqibə sanki bu ötürmə bağışlanır. Və Ayxan Ucal məhz yerində bir müdaxilə idi bu. Hücumun nəfəsini kəsdi. Həsən sonrasında Dilkeş. Həsən özü öndürdü. Və bərabərlik qolu gəlir. Yenidən az fərqlə məhz əllərinin arasından keçir top. Və Həsən də yenidən fərqlənir. Bərabərliyi itirazlığı götürür qarşılaşmada. Çox baxımlı bir qola imza atır o da. Biri Kandul 4, bizdən 4. Ötürmə müdafiənin gerisine tehlikeli olabilir ve gol! Bir dəqiqətə 2 gol izletti bize Həsən. Geri dönüşün adı da Həsən. Artık Bizdən komandası 5, Kandul 4. Bir dəqiqətə oyunun senarisini, alın yazısını dəyişdi. Bəhruzun zərbəsi alınmır bu da. Rəşad. Tural hərəkəti qazandıracaq bəs. Bu zərbə ilə çox gözəl havalandırdı. Dilkeş doxuna bilmədi, amma Natiq də ondan geri qalmadı. İstədiyi kimi vura bilmədi zərbəni. Ayxan Natiq. O da keçid vermədi meydanda. İmkan vermədi ki, qalsın top. Şükür. Bir pas xətası. Həsən qazandı. Artıq təhlükəli ola bilər. Həsənin zərbəsi. Sol istiqamətində Dilkeş də var idi. Ötürməsi məhz Ayxana. Ayxan qarşıladı. Ayxan özü indirdi. O sevinməyə qoymaram deyir. Qoymaram deyir. Mən varamsa meydanda. Rəqibə sevindirməyə imkan vermərəm. Yenidən bərabərlik hökm sürür. Qollar ard-arda sıralanıb. Ayxanın gözəl qolunu izlədi. Sürətini danışdırdı. Möhtəşəm bir qola imza atdı. Kandul 5, bizdən komandası 5. Yenidən bərabərlik hökm sürür. Meydanda saxlamağa bacardı. Amma Tural bir müdaxiləsi ilə ona keçid vermədi. Ayxan Şükürlə oynadı. Havalandırdı. Məhz eyni qolun təkrarını yaşatmaq istədilər, amma ağlamadı. Tural. Məhz oyunun artıq son 10 dəqiqəsinə daxil olmuşuq. Son 10 dəqiqənin içərisindəyik. Bir zərbə və Həsən! Bu qolun da imzası Həsəndir. Məhz Ayxana birbaşa cavab idi bu. Həsən artıq komandasının 6-cı qolunu qeydə alır. Özünün də 4-cü poker etib qarşılaşmada. Bizdən 6. Kandul da bərabərlik hökm sürürdü. Artıq üstün tərəf olardı. Wow.
Məhz. Şimdi Bəhruz hərəkətli qazandıracaq. Mal. Qarşısında Həsən var. Məhz onu vadar etdi ki, geri oynasın. Yalçın. Tural qarşıladı. Sonrasında Həsən. Bəhruz. Amal zərbəsi. İstədiyi kimi alamar. Bir gol qeydə alsa da bugün həqiqətən də şans onun yanında deyil. Həmişə bu zərbələri, məstorları sarsıdardı. İndi isə ən əfsus olsun ki, geridə qalınır bu zərbələr. Biz az əvvəldə Dirkeş və Şükürün mübarizəsini izlədik və yerdə qalır. Epizod sonrası. Ümid edirəm zədəsi ciddi olmaz. Mal təhlükəli ola bilər. Bu neydi belə? Bu neydi belə? Möhtəşəm bir cəhd istədi. Bu gol olaraq qeydə alınsaydı çox mükəmməl olardı. Bunun şərhi də, elə qolun atılması da. Mal özünü saxladı bir qədər topda. İstədiyi kimi alınmır. Həsən. Deməsi Dirkeş Ağamı qarşıladı. Artıq top meydanı tərk edir. Ayxan oynadı. Ayxanın ötürməsi Məsabala özündə saxladı. Bir gün zərbəsi qazanır bir Kandol komandası. Tac atışı da bu. Qazandırdı Ayxan. Sonrasında Bəhruz. Mesela Ayxanın da komanda yoldaşına etirazı bu yöndəydi. Ötürmə tam istədiyi kimi alınmadı. Bəhruz. Ötürməsi Ayxana. Ayxan özünü saxlamağı başardı Ayxan. Məhz Turalın müdaxiləsi. Ayxan yerdə qalır. Hərəkətli qazandıracaq Amal. Ramid də meydandadır. Qapı qarşısına ötürmə. Sonrasında ikinci bir çət. Yan torlardan Məhz meydanı tərk edir. Tural hərəkətli qazandıracaq. Məhz artıq oyunun bitməsində də son 7 dəqiqə qalır. Ondurdu Natiq üçün geridə qalınır bu. Ayxan. Ötürməsi. Möhtəşəm bir zərbə. Və möhtəşəm də bir gol Ayxandan. Qarşılaşmada bərabərlik hökm sürür artıq. Bir Kandol 6, İstək komandası 6. Bərabərlik qolu məhz Ayxanla gəldi. Qoldan sonra əvəzlənib. Zərbə geridə qalınır. Rəqib komanda oyunçusuna bu bir pas hədiyyəsi idi, az əvvəl izlədik. Ramid. Bəhruz. Pas xətaları arda-arda sıralanıb. Ayxan. Ucal. İmkan vermədi. Hücumun sonlanmasına. Ayxan yerinə itirəcək. Gön zərbəsini içəriyə göndərdi. Bəhruz istədiyi kimi toxuna bilmədi. Yalçın hərəkətli qazandıracaq topa. Ucal. Ayxan davalanmışdı top üçün. Sürətli başladı. Mal bu da alamar, bu cəhd də alamar. İstədiyi kimi yerinə yetirə bilmir bu zərbəndə. Yalçın Həsən sürətlənmişdi topa. Yalçının out'a. Yollandı top. Dirkeş hərəkətli qazandıracaq. Səpa Bəhruz qarşıladı. Sonrasında Ayxan. Tural yenidən keçid vermədi. İrək hücum şansı. Həsən Ayxan mübarizəsində
İstədiyi kimi alınmadı və sonda yerdə qalır. İndi isə standart bir vəziyyət yerlə ötürəcək Visten komandası. Topun başında mən Əsəni görürəm. Bərabərlik pozulacaqmı qarşılaşmada? Əsən ötürməyin oynadı amma Səfa. Səfa istədiyi kimi zərbəni endirə bilmir. Bir eks hücum şansı yarana bildi bir Kandil komandası adına. Uçal nəyin bahasına olursa olsun keçid vermədi. İndi isə gün zərbəsini yetirəcək bir Kandil komandası. Arxanla oynadı. Arxan birbaşa indirdi zərbəni. O da geri dəqiq alınır. Tural bu qarşısına göndərdi. Ramid qarşıladı. Məsələ ondan da alta yollandı top. Səfa sürətli başladı. Ötürməsi Dirkeşə. Dirkeş. Qarşısında Bəhruz var idi. Keçid vermədi. Ötürmələrin qarşısını alır. Artıq bu ikinci cəhdi izləyirik. Dirkeş bir qədər səbirlidir. Səfa ilə oynadı. Bu bir pas hədiyyəsi idi. Ayxan yeni sürətlidir. Sol çıraqda. Özüm endirəcək zərbəni. Komanda yoldaşı ötürmək istəyirdi. Səfa son anda keçid vermədi. Bəlkə pasla oynasaydı epizodun senarisi dəyişə bilərdi. Gün zərbəsini Visten komandası yerinə yetirəcək. Oyunun son dəqiqələri içərisində daxil olmuşaq. Səsənin zərbəsi bloklanır. Dirkeş yerdən göndərdi. Yenidən bloklanır bu zərbə. Bir zərbə məhz özü indirdi zərbəni. Amma yan xətdən tərk edir Ayxan. İndi sürətlidir. Özünü saxlamağı bacardı topu Ayxan. Özü indirdi zərbəni. Bu da qeyri dəqiq alınır. Oyunda son 2 dəqiqə içərisində daxil olmuşuq. Son epizodları, son hücumları izləyirik. Əsən. Ramid keçid vermədi. Sona qədər mübarizəsini apardı. Ayxan hərəkətli qazandıracaq. Oyunun son dəqiqələridir. Bərabərlik pozulacaqmı, yoxsa hər iki tərəf bərabərliyə razı mı olacaq? 2 dəqiqədə bunu müəyyənləşdirəcəyik biz. Ramid hərəkətli qazandıracaq. Bərabərliyə razı olmaq istəmirlərsə bir qədər sürətli olmaq lazımdır. Ayxan, Səfa mübarizəsi. Ayxan özünü saxlamağı bacarır. 2 nəfərlə mübarizəsi. Top özündə saxladı sona qədər Bəhruz. Amal. Son epizodlarda Amal özü indirəcəkmi? Həsən. Keçid vermir rəqibə. Sonrasında Səfa, Dirkeş. Qısa paslaşmalarla 3 pasın içərisində gözəl bir hücum qurulmuşdu. Yerinə yetirilmir istədiyi kimi. Ramid. Bəhruzla oynadı. Ayxan özüm endirəcək zərbəni. Bir qədər səbirlidir Bəhruz. Əvəz. Rəşadda qalır top. Dirkeş. Son hücumlarda izləyirik biz. Dirkeş özü endirir zərbəni amma yan torlardan keçmir bu top. Ayxan. Ən gerdə Tural qarşıladı. Ötürməsi Rəşada. Çap. Səfa. Dirkeşlə oynadı. Nasir qazandı. Ayxan son hücumda izləyirik biz bəlkə də bu adına. Nasirin zərbəsi qeyri dəqiq alınır. Ayxan da var idi sol çıraqda. İstədiyi kimi aldıra bilmir. Məhz bu zərbəni. Ayxan. Son müdaxilə Turaldan gəldi.
Ayxan səbirlidir. Təmkinli davranır. Onun zərbəsi istədiyi kimi ağlamır. Bu da elə qeyri dəqiqlər sırasına daxil olur. Bu zərbə. Səba ötürməsi Həsənə. Tural. Çok güzel girdi araya. Topu kazandırdı. Bir zərbə. Bu da geri dəqiq alınır. İstediği kimi indirə bilmədi zərbəni. Tural. Geri planda Həsəni düşünürdü. Ramit. Keçid vermədi. Bir keş. Bir qədər sərt oynama var idi. Həsən. Ramit qarşıladı Ayxan. Səfəli mübarizəsində Nasir qoşuldu. Hücuma ötürmə Səfəla. Özüm endirəcək zərbəni yoxsa paslama oynayacaq Ayxanı düşündü. Amma Ayxan davam etməyi başarmadı ötürməni. Səfa. Həsən. İlk keşin ötürməsi amma bir keş də davam etməyi başarmadı. Hər iki tərəfdə bir-birlərinə bu hücumları sanki pay verdi. Bir zərbə yerdən göndərdi Həsən. Nasir. Sonrasında Amal. Aslında Ucal var. Keçərsə təhlükəli ola bilər. Ötürməsi Ayxana. Ayxan özü indirir. Məsud Ucala tuş gəlir bu ötürmə. Bu zərbə. Nasir. Tural istədiyi kimi uzaqlaşdırmağı başarmadı Nasir. Təhlükə Visten qapısı qarşısında da. Bir zərbə. Bu da elə yan torlara tuş gəlir. Tural. Yaxın yaşladı. Neyse Dilkeş. Ramit mübarizəni itirmədi. Dilkeş. Bitirməsi keçdi. Həsən. Bir zərbə və bu da son. Hər iki tərəfdə bərabərliyə razı oldu. Visten komandası 6. Brikandul komandası 6. Möhtəşəm bir oyun istədi. Əfsuslar olsun ki, oyunun başından bəri bərabərliyə hüküm sürürdü. Hər iki tərəfdə qolları ard-arda atırdılar bir-birlərinə. Amma son olaraq məhz bərabərliyə hər iki tərəfdə razı gəldi. Sizinlə mən idim Miraq Ələsgərov. Gələn görüşlərə dək.